Yani ben bir ortodont gibi elbette çalışacağım ki bu komandanın, yani bizim diş hekimleri komandasının terkibinde ortodontların iştirakından danışım ve ortodontun bacardığı ve necə deyim, ümumiyyətlə ortodontun rolundan danışım. Əsas mövzuya keçməkdən əvvəl bir balaca haşiyə çıxmaq istəyirəm. Çünki əslində burada çox görürəm ki, cavan həkimlər var və biz bu yaxında kurs keçirdik. Orada belə bir sorğu kimi də sorğu keçirdik ki, yəni siz gələcəkdə hansı yolu özünüzə seçmək istəyirsiniz? Yəni ki, universal həkim olmaq hər bir sahədə, yəni necə ki, uzun illər biz belə işləmişik vaxtında. Yəni, dişi də özümüz çəkmişik, müalicəni də eləmişik, protezləmə ilə də məşğul olmuşuq. Və əksinə, şəxsən mən öz həyatımdan danışa bilərəm ki, bir vaxt gəldi ki, mən bir seçim qarşısında qalıb, bir qərar çıxarım ki, bu yollardan birini seçim və ortodontiyanı seçdim. Yəni, təxmini bir 10 il işləyəndən sonra həkim kimi, diş həkimi, ümumi diş həkimi kimi ortodontiyanı seçdim. Və bəzən olur ki, özüm də fikirləşirəm, düzmü, düz hərəkət elədim ya yox. Və burada əlbəttə bir müddət mən daha bu məsələlərdə, necə deyim, bir maksimalist yanaşırdım ki, yox. Mütləq, yəni hərə bir ixtisasla məşğul olmalıdır. Yəni, implantologiya var, paradontologiya var, ortopediya var, cərrahiya var və s. İndi bir balaca, bu axır bu bir ildə, iki ildə, yəni müəyyən mənim öz bu yanaşmamda dəyişikliklər baş verib, yəni yumşalma baş verib. Əslində var reallıq. Yəni, Azərbaycanın indi reallığı var. Azərbaycanda indi biz bilirik ki, çoxu diş həkimi, raxlı, diplomalı və çox böyük bir burada, belə deyək də, bazarda təklif çoxdur, həkim təklifi. Və ona görə də burada hər bir xəstə çox böyük bir qiymət kəsb edir və bunu əldən buraxmaq, kiməsə göndərmək biraz hər adamın ürəyi gəlmir. Amma yenə də cavanlara üst tutub demək istəyirəm ki, burada bir var bugün, bugünün xeyri, bugünün qazancı, bir var sabahın bürsüyünün qazancı. Yəni, burada oturan bizim axsaqqallarımız var, yəni müəyyən uğurlara əl atmış adamlar var, Cəhbar doktor var, Ramiz doktor var, Həsən doktor var. Yəni, bunlar da bu yolları keçiblər, amma onlar da mən görürəm ki, müəyyən seçim ediblər. Ramiz doktor öz uşaqları ilə o seçim edib ki, hərəsini bir istiqamət verir, bilir ki, gələcək artıq o tərəfə gedir. Yəni, niyə? Əslində, biz heç vaxt, yəni, necə deyək, o dilərə yenidən neyəsə icad eləmək lazımdır. Bütün ölkələr bu yolları keçib və bütün ölkələrdə bu proseslər gedib. Hamısı, yəni, ixtisaslaşmayıb, doğru gedir. Nəyə görə? Çünki hər şey mürəkkəbdir. Hər şey eyni dərəcədə bilmək mümkündür. Yəni ki, mən özüm bunu gördüm. Gördüm ki, nə isə mən artıq keyfiyyətdə yəni keyfiyyətdə müəyyən qüsurlar olunur. Ona görə də yəni bir. Amma yenə də baxın, yəni hərənin öz yolu var. Hərəsi yəni, psixoloji, mənəvi cəhətdən özü üçün yol seçir. Ola bilsin ki, bu, böyük bir müzakirənin mövzusudur Ramiz müəllim deyən kimi. Amma hər halda burada mənim üçün belədir də, yəni, biraz uzağa götürsün, hər hal daha ixtisaslaşma olsa daha yaxşı olar. Yaxını götürəndə, büyünün, məsəl üçün, ailənin problemləri götürəndə, ya şəxsi problemləri götürəndə, bəli, yəni, bacarmadan brekitlə də məşğul olmaq olar. Bayaq söhbət edildi. Elə sahələr var Azərbaycanda. Məsəl üçün, uşaq stomatologiyası. Mənə bir neçə, yəni biri də mən uşaq stomatoloji mərkəzində işləyirəm.
həkimlər var, klinikalar açırlar, böyük klinikalarda. Bizə uşaq stomatoloqu lazımdır. Çox çətin məsələ. Paradontologiya. Bu paradoksal bir şeydir. Elə bir insan yoxdur ki, onda paradontoloji problem olmasın. Amma siz fikirləşin, kimsə indi desə ki, mən sırf paradontologiya ilə məşğul oluram. Görün, o, onun xəstəsi kifayət qədər olacaq, olmayacaq. Böyük bir sual işarəsi. Ortodontlar. Yəni, saycan biz təxmini hesab eləmişik ki, yəni başqa ölkələrlə müqayisədə. Ən azı Azərbaycanda bir 300 ortodont lazımdır. Amma biz bilirik ki, sırf ortodontiya ilə məşğul olan həkimlər çox olar bizdə 10 nəfər olar. 10 həkim olar ki, ancaq artıq, no, ola bilər bəlkə bir az, 15 olmaz. Ki, sırf ortodontiya ilə məşğul olsun. Bir 20 nəfər də olar ki, ortodontiya ilə aktiv məşğul olur və başqa sahələrlə. Və görək ki, bu ortodontlar kifayət qədərmi öz vaxtlarını, yəni onlar məşğuldular xəstələrlə. Yenə də, kimsə məşğuldur, amma kimsə, yəni mən uşaq stomatoloji mərkəzində işləyirəm, ortodontiya şöbəsində, bilirəm ki, yəni problemlər var. Bir tərəfdən tələbat var. Problemlər nədədir? Problemlər yəni ondadır ki, şəxsən ortodontiyadan danışanda, hamı bilir brekit nədir. Amma yenə heç kim bilmir ki, ortodontiya nədir. Yəni, heç, demək olar ki, heç kim. Tək tük. Əgər pediatrlar bilmirlər, həkimlər bilmirlərsə, ancaq diş həkimləri bilir. Bu artıq, bilirlərmi paradontoloq nədir? Bilirlərmi implantoloq kimdir? İmplantologiya nə ilə məşğul olur? Yəni, əhali bilmir. Yəni ki, burada əlbəttə böyük bir iş aparılmalıdır əhali arasında və ona görə indi biz müraciət edirik, cavan həkimlərimizə ki, yox, biz mütəxəssis olun, bir yolla gedin və praktiki olaraq biz biləcəyik ki, bu biraz idealdan uzaq olacaq praktika, yəni ki, bizim yaşadığımız həyat və onlar üçün əlbəttə iş barəsində müəyyən problemlər olacaq. Neysə, yəni təxmini problemi, yəni özünüz də bilirsiniz, mən çalışdım ki, yəni öz baxışımla, öz nöqtəyi nəzərimlə bölüşəm. Hər halda yəni müzakirələrə də vaxt olacaq. Kiminsə əgər başqa fikri varsa ya kiminsə bir əlaqələri varsa deyə bilər bu mövzuda. Amma hər halda bu mövzu çox yəni gündəmdə olan bir mövzudur. Nə qəzetdə belə bir heç bilinmək kim deyir. Deyir ki, biz məlumat dəryasında bataraq bir damla bilik üçün canımızı verməyə hazırıq. Çox belə bir paradoksal bir fikirdir. Amma əslində, belə baxsaq doğrudan da bizə lazım olan bilikləri bəlkə də biz müəyyən... Yəni, eyni fikri görürsünüz, başqa vaxtlarda Tolstoy da deyib, Eskil da deyib. Və ona görə bir tərəfdən görürsünüz, bütün sahələri, məsəl üçün biz ortodontlar onunla razılaşırıq ki, yəni bəzən ortoped ya cərrah bilmir ki, ortodont nəyə qadirdir və ortodont öz işi ilə həmən bu ortopedin yardımına necə gələ bilər? Bu nədən gəlir? Çünki o ortodontiyanı bilmir. Bəzən ortodont paradontologiyada müəyyən paradontologiyanın müəyyən hissələrini bilməyərək o da, yəni bir tərəfdən biz bütün bu sahələri bilməliyik, amma başqa tərəfdən hələ öz sahəsini daha artıq bilməlidir. Ona görə burada əlbəttə seçim eləmək çox çətindir. Yəni problemlərdən biri mən hesab edirəm, yəni mənim şəxsi fikrimdir ki, yəni bizim bu undergraduate, yəni ki, diplomdan əvvəl proqramlarda müəyyən çatışmamazlıqlar var. Məsəl üçün, mən ortodontiya proqramda demək olar ki, yox dərəcəsindədir. Xarici ölkələrdə biz baxırıq ki, üçüncü kursdan, yəni ortodontiya başqa sahələrlə bərabər saatlara malikdir. Bizdə bu yox. Yəni paradontologiya hələ ki, yəni kafedrası yoxdur, ortodontiya kafedrası yoxdur, implantologiya kafedrası yoxdur. Yəni bu əlbəttə bizim həll eləyini məsələ deyil, bu dövlət səviyyəsində həll olmalı məsələlərdir. Amma yəqin ki, məsələləri biz qaldırmalıyıq.
pardon, biz cəmiyyət kimi, cəmiyyətlər kimi. Mətub yazar cənab nazir. Bir yerdən bir mən yəni müzakirəyə üçün yenə deyirəm söhbətlə. Söhbətə mövzu çoxdur. Akrobatiya diş həkimliyinin ilk və birinci görsü dentist's first specialty. Yəni diş həkimliyinin birinci ixtisası almaqdır. Nəyə görə? Yəni lovğalıq, ortodontların lovğalığından deyil bu. Yəni tarix belə getirib ki, stomatologiyada birinci lisenziya, yəni ayrıca bir lisenziya alan məşhur ortodont Charles Tweed olub 29-cu ildə. Və biraz ondan sonra həmin hadisə Avropada da baş verir. Yəni ki, olub odontologiya, dentistri olub, yəni stomatologiya olub, ayrıca bir ixtisas kimi birinci ortodontiya ayrılıb. O, orada ayrılmanın əlbəttə səbəbkarlarından biri ortodontiya atası Edward, adlandırılan Edward Engel olub. Və çox maraqlıdır ki, yəni bu William Prophet, William Prophet hansı ki, yəni əsas dərsliklərdən birinin müəllifi olan, yəni o bütün yəni yeni yanaşmaları, ortodontiyada, ortodontiya paradiqmasında baş verən dəyişiklikləri sadalayanda üç əsas dəyişiklikdən biri onu qeyd edib ki, yəni 21-ci əsrin əvvəllərində ortodontlara müraciət edən daha böyük, daha yaşlı xəstələr olub ki, bu da əlbəttə biz, əgər bugün bizim mövzumuz interdisiplinar stomatoloji müalicədirsə, burada daha çox əlbəttə bu mövzudan danışanda bu böyüklərə aiddir. Çünki o problemlər, yaşadığı olduğunca problemlərin sayı çoxalır və ona görə problemlər mürəkkəbləşir. Və burada əsas müalicənin məqsədlərindən biri o olur ki, yəni təkcə yaxşı okluziya və gözəl estetika yox və həm də uzun müddətli bir nəticə olmalıdır. Və ona görə də Prophet qeyd edir ki, artıq indi, yəni bu zaman ortodontun mövqeyi və ortodontun iştirakı həmən bu komandada değişib. Və indi ortodont başqa diş həkimləri ilə daha çox inteqrasiyada iştirak edir və ona görə o vaxtındakı ortodontiyanı biraz stomatologiyadan təcrid edən Engelin hərəkətlərdə əks olaraq ortodontlar o ailəyə, hələ bil ki, o komandaya yenidən qayıdırlar. Və hətta bəzən, məsəl üçün, Dünya Kongresində 2005-ci ildə qeyd olundu ki, bəzən ortodontlar lider rolunda da iştirak edirlər. Və stomatologiyanı belə bir mürəkkəb, necə deyim, çox şahəli bir ağac kimi təsəvvür edəndə bu, biz görürük ki, bizim qarşımızda olan problemlər çoxdur. Yəni, funksional, periodontal, diş ümumi tip problemləri görürsün, osteoporoz, osteotravmalar, genetik xəstəliklər, dermalar, endokrinologiya. Və bunlar hamısı olduqca mürəkkəb bir qarşımızda məsələlər qoyur. Ki, burada biz əsas götürürük xəstənin əsas şikayətin və diaqnozu müəyyənləşdiririk, etiologiyası, sonra isə mürəkkəb və komprehensiv, yəni işçər bu iş, Azərbaycanca dolğun bir müalicə planı yaradır ki, bu müalicə planında bütün stomatoloji ixtisaslar iştirak eləməlidir. Və mən özüm üçün təxmini, yəni bu çox sayılı problemləri çalışdım, qruplaşdırırım. İlk növbədə əlbəttə bizim ən geniş yayılmış xəstəliklər kariesdir, paradont xəstəlikləridir, diş sürtürməsidir ki, bunlar demək olar ki, bizim gündəlik praktikamızda biz bununla görüşürük. Daha çətin xəstəliklər olan, yəni travma, ağır travmalar,
və sistemli xəstəliklərdir ki, o yəni bu xəstənin bu ya bu qarşımızda olan problemi biraz da mürəkkəbləşdirir. Burada əlbəttə daha çox cərrahların iştirakı olur. Dişlərin itirilməsi səbəbindən yaranan qüsurlar Azərbaycanda biz buna çox rast gəlirik. Yəni ona görə ki, sanatsiya, profilaktika o qədər də geniş aparılmır. Düzdür, əvvəlki illərlə müqayisədə indi həlbəttə daha yaxşıdır. Yəni insanlar bəzən diş çək, müalicə eləməkdənsə dişlər çəkilir və uzun müddət o ora yəni bərpa olunmur o diş cərgələrinin qüsurları və ona görə də müxtəlif deformasiyalar yaranır ki, burada ortopedik üçün də problemlər yaranır. Gicdah kənar oynağı problemləridir ki, bu stomatologiyada kifayət qədər biraz qaranlıq hələ ki sahədir. Müxtəlif nəzəriyyələr var, müxtəlif yəni burada yanaşmalar var ki, bu gün bu haqda mən danışmayacağım, çünki özüm də o haqda elə də geniş yəni məlumatım yoxdur, çalışıram nəsə olan, amma ki, hələ ki bir nəticə görmürəm o nəzəriyyələrdən. Və ən əsas yəni bizə və həm yəni biz nəzərdə tuturam ortodontlara, başqa həkimlərə əlbəttə estetik problemlərlə müraciət edirlər ki, bəlkə də indi bu əsas bir yəni birinci məsələlərdən biridir. Ona görə yəni görürük ki, xəstə gəlir. Dişlər yoxdur, parodont. Nu indi burada sxematik verilir. Parodontda problemlər var, karies var, diş kökləri var, diş cərgəsində deformasiyalar var və biz bunların bütün bu çox sayılı problemlərin həlli üçün birləşib bir müalicə planı qurmalıyıq ki, burada implantolog da, ortodont da, parodontolog da, terapevt da, ortoped da iştirak eləsin. Və burada bu mövzunu hazırlayarkən mən bayaq da o dedim ki, o düzgün lazım olan biliyi seçməyə çox çətindir, yəni informasiya çoxdur. Çox belə zəngin material var. Və o materialı mən çox istəyərdim sizinlə bölüşüm, amma o biraz vaxt məhdudiyyəti var. Yəni gələcəkdə ola bilsin ki, biz bu mövzunu davam elətdirərik. Çox gözəl işlər var ki, yəni bu ədəbiyyatda göstərilir. Əfsuslar olsun ki, yəni öz praktikamda mən sizə göstərdiyim bir neçə hal var. Yəni onun da səbəbi təxmini yəni elə dediklərindən gəlir ki, bəzən bizim kollegalar bilmir ki, yəni üzləşdiyi problemi məsəl üçün ortodont həll eləyə bilər. Yəni ortodont ona yardımcı ola bilər. Ona görə də ortodonta göndərmir. Həmən. Yəni implantologlar bilmir, bəzən ortopedlər bilmir. Yəni bugünkü ortodontiyanın hələ bir ki inkişaf səviyyəsini kifayət qədər bilmədiklərinə görə onlar bizə müraciət eləmirlər. Başqa səbəblər nəyə görə müraciət edirlər? Onu bayaq qıraraq. Və burada görürük ki, əsas şikayət yəni okluziya problemləri olanda, amma burada görün ki, nə qədər ümumi deməli sistemə bütün xəstənin ümumi tibbi tarixi, yəni ki vəziyyəti, həyat tərzi, genetik problemləri, psixoloji problemlər. Sonra ondan keçirik biz ümumi makroestetik, yəni üz analizinə gətiririk ki, profil, dodaqların münasibətləri, oynaq. Ondan sonra yumşaq toxumalar, yəni ki, burada artıq makro-mini estetika məsələləridir ki, daha yaxınlaşırıq sonra diş cərgəsinə və diş cərgəsində əsasən burada ortopediya və endodontiya və ondan sonra yəni bilavasitə ortodontun işinin yəni məqsədi olan okluziya problemləridir. Və burada əsas ardıcıllıq olmalıdır. Yəni biz əgər işin təşkilindən danışırıqsa, bu komandanın nəcür fəaliyyət göstərməsindən danışırıqsa, burada hansı ardıcıllıq olmalıdır? Yəni hər yanda qeyd olunur. Bir də yəni burada yəni bizim
Məsəl üçün, ortodontiya dərsliyinin hələ bir o birinci səhifələrində qeyd olunur ki, əlbəttə ortodontik, məsəl üçün, müalicəyə başlamaqdan əvvəl ilk növbədə hansısa bir patologiya xəstəliyi nəzarət altına götürməli. Yəni, xəstə vəziyyətdə, yəni kariyə nəzarətdə götürür, ondan sonra okluziyanı ortodont düzəldir və ondan sonra restorasiya əməliyyatları həyata keçirilir. Olardır ki, yəni bilirsiniz, müxtəlif olar. Və bayaq da mən danışdım ki, əsasən əlbəttə biz interdisiplinar müalicədən danışanda biz böyüklərin yəni böyüklərin daha çox müalicəsindən danışırıq və burada Birləşmiş Amerika Birləşmiş Ştatlarının statistikası verilir. Burada göstərilir ki, 70-ci ildən 2003-cü ilə qədər 8 dəfə böyüklərin müraciəti artıb. Yəni, ortodontlara müraciəti artıb. Və bu da nə ilə əlaqədədir? Ümumiyyətlə, yəni, demografik situasiya değişir. Və bu da indi burada ABŞ-ı göstərir. Amma təkcə ABŞ-da görürsünüz, bu yaxınlarda bu məlumatlar getdi ki, yəni, dünya əhalisinin sayının artması ilə və bir tərəfdən qorxunc bir vəziyyət yaradır ki, əhali qalxır, əhali artır, amma yəni bunlar hamısı çoxsu kasıb, ac vəziyyətdə dolanır. Amma hesablayırlar ki, 10 milyarda qalxanda, yəni müəyyən stabilləşmə gedəcək. Nəyə görə? Yəni, necə ki, inkişaf eləmiş ölkələrdə artım yoxdur artıq, yəni ailələr az sayılıdır. İndi əsasən artım dünyada gedir, Afrika ölkələrində və bəzi Aziya ölkələrində. Biz Azərbaycanda özümüz görürük ki, yəni əvvəlki nəsillərlə müqayisədə Azərbaycanda indi çox sayılı ailələr demək olar ki, yoxdur. Əvvəl 5, məsəl üçün, bölgələrdə 5, 6 normal uşaq, normal bir şeydir, indi çox az bir şeydir. Yəni ona görə biz də həmən bu prosesi, yəni ki, görürsünüz, burada illər göstərilir. 60-cı ildə, yəni ortodontik ortodontlara müraciət edən görürsünüz 14 yaşına qədər daha çox burada yəni və burada baxdım göstərilir ki əhalinin faizsiz hansı yaş əhali də daha çox faiz təşkil edir. Yəni, burada daha çox uşaqlar və yeniyetmələrdirsə 60-cı ildə Amerikada. 90-cı ildə artıq orta yaşlılardır. Və proqnoz gedir ki, 20-ci ildə, 2020-ci ildə əhalinin daha çox faizini təşkil edən olacaq, deməli, 55 yaşından 75 yaşına qədər. Əsas səbəbi nədir? Səbəb odur ki, yəni ki, hələ nə üçünsə inkişaf sivilizasiyaya getdikcə ailələrdə uşaqların sayı azalır. Yəni, burada sosioloji çoxsa psixoloji yəni ki, yanaşmalardır görülür. Avropanı biz görürük, yəni orada evlənmirlər sadəcə. Çünki uşaq olmaq üçün gələ bir ailə olsun. Bəs bununla bağlı olan nə zaman bu sistemlər də dəyişdi, o ortodontik müalicə sistemləri? Yox, burada biz əhalidən, burada yəni deyirik ki, xəstələrin sayının artması, həm də ümumi deməli yaş həddinin, yaş faizinin dəyişməsi ilə əlaqədar. Əvvəl əgər bütün görürsünüz bu, hələ Amerikanı götürəndə faiz et, вот здесь это, да, вот проценты показывают. И я знаю, что вот брекеты в 70-е годы были, вот мне просто интересно, да, может, взрослых невозможно было лечить, а вот там, скажем, позже появились системы с использованием брекетов, когда можно было... Но это не имеет отношения к самому лечению. Тогда были, тоже были брекеты, тогда просто на кольца их одевали. Это не имеет значения, это было взрослое или детское, или автор. То есть разговор идет о том, что вот само процентное соотношение взрослее. Я наберу, что Европа артур годжал. Я на Америка, да, был процесс кедир. Бизде хэлэки, биз ахрынджи о демографик хэсабламалара гёре, хэлэки, я на эвэлки на ба, эвэл ушах чоқтуса, инди ушахан о тэркиб истэси, пропорциясы азалар сай. Я на, бизи да бу гёздир, аслында.
Çünkü ümumi bir prosesdir, yani görünür ki, dünya da buna gelir. Aslında bir taraftan yaxşıdır ki, böyle arta-arta gelir, hara gedicek bu bilmirik. Ama herhalde biz de gözleyirik ki, yani bizde böyük hastalığın sayı artır ve böyük hastalığın sayı artanda da burada daha mürekkep, daha o kompleks problemlerle biz rastlaşırız. Ve bak, böyle büyük ortodontik hastalığın içerisinde böyle bir bakış geçirirler. Yani 1370 büyüğe bakıblar. Ve onlardan ancak 5%'ına hiçbir ortodontik malice, yani bu hekimlerin nöqteyi nəzərindən tələb olunmur. Ve onların içinde ancak 25% təkcə ortodont iştirakına tələbat var, yani təkcə ortodontik malicə tələbat var. Qalanları isə 45%, yani ortodont və başqa bir mütəxəssis, sonra ortodont restorativ, yani iki ya periodontolog, iki yani mütəxəssisin iştirakı ya cərrah, bu faizlerde görürsünüz. 24% ise yani bir neçə mütəxəssisin. Bak burada gösterilen yani ki mütəxəssislərin, yani periodontolog, ortoped, malicə həkimi görürsünüz ki 3 və 4 mütəxəssisin iştiraki tələb olunur burada. Yani ki söhbət nədən gedir? Elə bizim mövzudan gedir ki yani kompleks malicə tələb olur. Və burada əsas məsələ odur ki ancaq 5%-dan ortodontik malicə lazımdır və 65% ya 2 mütəxəssisin iştirakı ya bir neçə mütəxəssisin iştirakına tələbat var. Və burada biraz hamısını sadalamayacağım ki, yəni ortodontik malicənin əsas bu dayaq dişlərinin paralelliyi, sonra okluzyon qüvvələrin və yəni biraz vaxta göre çalışacağım ki, çünkü onsuz da burada bütün bu hallar halları ben necə deyim, misallarla getirə bilmirəm. Ama kliniki, yani bilirsiniz, en çok çetinliği yaradan ortopediya için, yani protezləmə için dişlerin paralel olmaması. Ve bunu müxtəlif yolla, ya dişler çok yonulmalıdır, bəzən həddindən artıq çok yonulmalıdır. Ve burada elbette ortodont köməyə gəlir və təkcə paralelliyi yaratmaqla yox, burada həm də müəyyən paradontal problemlər də aradan götürülür. Yəni ki, belənki diş konvergensiyası olanda burada patoloji bilirsiniz civə belə gəlir. Yəni ortodontik üsullarla biz uprighting deyirik də, yəni o əyilmiş dişi düzələndə burada həm də nə baş verir? Diş düz ayağa qalxanda uzanır. Ve o uzananda onu yonandan sonra yani kifayet kadar yani imkan var burada yani tac hissəsini yonma ve yonanda hem de biz burada o paradontoloji problemleri biraz azaldırıq ki yani kök hissəsindən tac hissəsinin arasında mütənasibliyi daha yaxşılaşdırır, yani ki burada 50-50'ye olanda diş uzandığına göre, okluziyadan daha yukarı çıktığına göre, onu biraz yonandan sonra burada daha fizyoloji bir vəziyyət yaradır. Yani bu bir prion. Dayak sistemi güclenir. Da. Yani ki, onu stav, otakili, izleyiş, əbəlcə, yani kaniva, çay stavı bu iş. Yani bu çoktan ki, mənim bir xəstəmdir, çok yani sadə bir üsulla bu problemi həll elədi. Özünüz görürsünüz ki, belə bir vəziyyətdə diş düzəlmək qeyri-mümkündür. Və mən hətta burada bu kökü də saxladım ki, yəni bu həkimə hansısa bu diş lazım olar və bu cürə dişləmlə diş düzəlmək qeyri-mümkündür. Həm dərindir, həm arxa vəziyyətdədir. Və onu o vaxtı deyirsən, Brekit de yok idi, hiç brekit de ihtiyacı da olmadı. Yani böyle bir çıkan aparatla müvəqqəti dişler düzelttim, burada da yine deyirəm, kök üçün yer koydum. Ve burada bizim o delay maskıyla sadece dişi qabağa çektim ve
bu görürsüz köpeği dişinin alt köpeği dişinin üstünden necə deyim keçirdiği atdan hoppandı onun üstünden ve ondan sonra artık nəsə orada eləmək olar. Bu təzə xəstələrdəndir. Yəni bu xəstəni implant olub göndərib mənim yanıma. Çünki aşağıda burada görürsüz. Arxada diş yoxdur və bu dişdə yəni diş alveolar uzanmasına görə gəlib aşağı, yəni bu indi sizə çox tanış bir vəziyyətdir. Və burada əlbəttə bu hallarda çox vaxt məsləhət görülür mikroimplantlardan istifadə edir. Ola bilər ki, mikroimplant biraz da işi tezləşdirsin. Amma mən baxdım ki, burada dayaq dişlər, burada körgədir, yəni görük burada 7-ci diş var. Yəni uzanan bir dənə 6-cı dişdir. Yəni dayaq dişi kifayət olduğuna qədər heç yəni xəstə də bilirsiniz bir az nəsə o artıq cərrahi nəsə əməliyyatlarla və burada müqayisə edib görə bilərsiniz ki, və sonra da həkimə də göndərdim. Yəni dedi ki, kifayət edir, yəni bu qədər hündürlüyü qalxdı. Mini implantsız qaldırdınız da? Bəli, bəli. Ancaq hələ sırf 8-9 ay təxminən. Çünki orada öndəki dişləri də düzdüydü, yəni o nivelirovaniyə o qədər də vaxt getmədi. Yəni tez bir zamanda o qalın... Yəni bu sağ tərəfdə daha da çox fərq görünür burada, görürsünüz. Bir dənə çox belə bir çətin bir xəstədir. Burada belə çox... güclü bir deformasiya var, belə dərin dişlər əmələ gəlir. Burada əlbəttə təkcə breket yox, çıxan belə bir hissəvi nəsə də protezə oxşan bir şey düzəldmişəm. Xəstə də o qədər yaxşı, yəni kartilasiya, çünki uzun müddət hələ bu plastinkanı taxmadı. Yəni müalicə davam edir, çünki burada bu hissəni açıb, orada görürsünüz ki, üçüncü dişi yoxdur da, üçüncü dişin yeri də tamam bağlanıb. Yəni ki, o bütün okluziyanı belə açıb düzəltmək çox ağır gedir. Amma artıq, yəni, demək olar, bir ilə yaxındır, yanvarda başlayır. Yəni, bunu bax, bir neçə yılından əvvəl çəkmişəm. Yəni, bu okluziyon məsafə xeyli uzanır. Zarurdur, bax. Bəli. Bu şəkilə və, bax, bu cür xəstələri bir aya tam qaldıra bilər. Heç nə? Zubomaya bir dənə sizin implantı mən qoyuram, belə sizin kabinetdən, min implantı. Ya, mən də var onlar. Razıyam. Sakital osteotomi. Elə xəstədir ki, elə xəstədir. Yox, sakital osteotomi. Yox, mən sizə tamamilə razıyam. Yəni, o elə xəstədir ki, o hər, nə biləm, o bir dənə o elastik dəyişəndə bir qışqırıq əmələ gəlir, bir az çox psixikası. Yəni, o cərrahiyə heç yaxın bıraxmaq. Bəlkə ondan da yaxşı, siz bilirəm ki, o barədən biz ilə danışmışıq ki, yəni kortika tamiya da olsa, lap gözəl olar. Ki, yəni, çünki burada o əvvəlki xəstədə bir diş idisə, bu xəstədə bütün bir segmentdir ki, o segment aşağı düşüb. Ona görə burada kompakt osteotomiya mənələ gəlir ki, daha bir effektiv. Yəni, bu da əsuslar olsun ki, bu xəstənin, yəni, bir az müalicə bitəndən sonra protezləməsi uzun çəkdi. Protez, yəni, buna yeni qapaqlar salınandan sonra müraciət eləməyib. Burada bir kəsici dişi çəkildi və yəni, daha yaxşı protez, daha yaxşı körpü düzəlmək üçün, qapaq düzəlmək üçün şərait yaradıldı. Bu da böyük xəstədir, görürsünüz. Kəsici. Çünki yan hissədə biz orada o bir tərəfdən bir tərəfdən malar çəkilmişdi xəstə var, periodontik malar vardı. Sağ tərəfdə okluziya yaxşı olduğuna görə sağ tərəfdə mən diş çəkmədim. Bir kəsicini çəkdim ki, ortodontiyada bu kifayət qədər istifadə olunur. Yəni bu həmin xəstədir. Yəni bu tərəfdə okluziya yaxşıdır, onu pozmaq istəmədim. Amma bir tərəfdən bu xarab diş çəkildi və yəni protezləmədən əvvəl protezləmədən sonra əsustaki şəkil yoxdur. Burada estetik problemlərdən danışır. Bu artıq əlbəttə mənim keyslərimi döyür görürsünüz. Yəni, burada müxtəlif kitablardan götürüb. Ən çoxu Vincent Kokiçdir ki, bir az sonra onun. Burada xəstənin şikayəti qeyri-estetik dişlərin görünməsindəndir ki, yəni dişlər qısadır. Yəni, bəzən burada biz Fərid doktorundan istifadə edir. Sadəcə balaca bir
Kırkımız var cihaz. Gingivotamiya. Gingivotamiya olunu. Burada ise gingivotamiyadan əlavə olaraq həmi sümi də götürür. Kalkınız var cihaz. Flip ameliyatı. Flip ameliyatı. Və görürsünüz, ortodonsiyadan nəyə görə istifadə edilir? Tuşlar deyə kromboğunun uzadılması. İşin tərs istəyirsən uzadılması. Bəli, amma burada ortodontiya da ehtiyac duyulub ki, yəni çünki bir dişlərin səviyyəsi müxtəlif olduğuna görə, yəni ortodontik vasitə ilə diş uzadılıb ki, yəni bunların o boyun hissələri eyni səviyyədə olsun deyənlər və sonra burada deyəsən əlavə əvvəl kompozitla deyiblər. Burada mineral olmalıdır. Bence kompozit mineraldir. Ну, просто просто написано restoration in salt. Не, композит на чем, чем не, не написано. Вот ginger flap. Yani ki ortodontik yolla boyun hissələri bir eyni səviyyədə olduğundan sonra yani müalicə sona çatır. Ну, burada auto transplantasiya deyir. Ya burada dişlər yerini dəyişib və burada əvvəl ortodont işi yerinə qoyub, sonra əlbəttə ora qapaq salınır və əlavə işlər. Bu siz də informasiya yeriniz? Ha? İnteresum, ne takıda da siz bu işlər? Ya, просто, ya, tam polu... Bir dakika, bakmaq olur o kadra? Здесь пик стоит на месте центрально. Вот это я помню, что из записи на лекции, но я немножко... Я ничего упустил момент. Там, это не этот... Çox transpozisiya zubovda, yəni 4-cü diş öndə çıxır, 3-cü diş öz yerində çıxır. Yəni bunu artıdan çıxır, əvvəl yerinə, sonra yorulur. Yəni bu iş. Bu çox maraqlı bir, yəni o haldır ki, yəni o nümunədir ki, yəni ortodont artıq burada implantologun köməyinə gəlir və bu cür bir neçə dəfə mən görmüşəm belə bir hala. Bu Zaxrisinin lektorasındandır 2005-ci ildə. Yəni burada 5-ci diş çəkilir bu xəstədə nə vaxtsa. Və bu ən çox da bizdə Azərbaycanda olur ki, biz yəni dişlər çəkiləndə sonra pivot qala. Ha? Pivot. Və burada görürsünüz ki, sümi çox əvvəllər çıxıntı dardır, enisizdir. Və burada həqiqətən implantın qoyulması üçün çətinliklər yaranır və hansı qərar çıxarırlar? Ki, 4-cü diş, xəstənin, yəni 1-ci premolar, ortodontik yolla keçirilsin 5-ci dişin yerinə. Və burada, siz biliyorsunuz ki, diş gedəndə onun arxasıca fizioloji prosesdən istifadə edir ortodontda və artıq o diş çəkilir, diş gedir 5-ci dişin yerində. Amma 4-cü dişin yerində, yəni burada görmək olar ki, bu sümi ilə, bu alveolar çıxıntı ilə, grebinlə də, daralına, bunun fərqi çoxdur. Burada artıq implant üçün daha yaxşı imkan yaranır. Burada yəni bu dişlər endodontik müalicə olunub, güclü burada rezorpsiya gəlinir. Amma onlar baxıb görürlər ki, yəni dişlərin münasibəti düzdür. Sadəcə bu dişlərdən sümüyü aşağı getirmək üçün dıda olunur. Yəni dişlər sonra çəkilir, bu köklər çəkilir. Amma o köklərdən, yəni onun üstünə müəyyən o plasması edib, ortodontik yolla onları biraz uzadırlar. Və uzadanda da sümi də gəlir onların. Yəni, sümi də özləri ilə getirirlər. Çünki yəni, bu dişin üstünə artıq burada rezorpsiya da gedir, burada patoloji proseslər də var. Sonra onlar çəkilir və yerinə adi yolla implant qoyulur ki, yəni burada görürsünüz bu dişlərinin, yəni boyun hissəsi fərqlidir və müəyyən problemlər var ki, yəni implant qoyuluşundan sonra gözəl yəni nəticə alınır. Yəni müəyyən ortodontik müdaxilədən sonra. Və sizə məsləhət görürəm bu saytı, çünki demək olar ki, dünyanın ən belə necə deyim?
gündemde olan rektörlerinden biriydi ve ona göre gündemdeydi ki o çok praktiki çok maraqlı kliniki yani hallar həmişə nümayiş edir və özü də gözəl bir lektordu, Vincent Kokic. Hal-hazırda American Journal Orthodontics-in baş redaktorudur. Real var. Və real da burada hansı məsələlərini, yəni bu Kokic'in leksiyasından. Yəni burada böyük bir əlbəttə məsələ iqtisadi məsələdir və biz də öz Azərbaycan yəni reallığından bilirik ki, yəni imkanlı xəstə də var, imkansız xəstə də var. Biz bunu heç vaxt qırağa qoya bilmərik. Və başqa yəni okklüziyanın nöqteyi nəzərindən biz reallığı dəyərləndirməliyik, periodontun, yəni restorasiya nöqteyi nəzərindən və ümumi yəni müalicə məqsədini, müalicə hədəfini seçməliyik. Yəni reallığa uyğun olaraq. Çünki ideal ideal olaraq qalır. Və bu yenə bu Nanda kitabındandır, amma bu bölümü həmən o Vincent Kokic yazıb və burada göstərir ki, yəni müalicədən əvvəl vəziyyət burada əsasən ortopedin ortodonta olan, yəni müraciəti, ortodontdan olan istəyi bu üçüncü dişlərin vəziyyətin yerini dəyişməkdir ki, bir, ikincisi dişləmi qaldırmaqdır və bu halda mum setapından istifadə olunur ki, burada yəni müalicə proqnozlaşdırılsın və okklüziyanın idarə olunması. Yəni kim bilmirsə, burada dişlər modeldən yonulub çıxarılır, mumun üstündə necə ki biz protez düzəldəndə plastmas dişləri qoyuruq, o cürə xəstənin öz dişlərinin yeri dəyişdirir. Ya da bosq setup deyirlər ki, ortodontiyada diagnostik məqsədlə çox istifadə olunur. İndi onun əlbəttə 3D müxtəlif firmalar, kampaniyalar var ki, siz ora ölçünü göndərirsiniz, onlar sizə onun rəqəmsal 3D. Amma bəzən mən sizə deyim ki, umum setupının yerini o rəqəmsal model verə bilmir. Bu da çox maraqlı bir xəstədir, görürsünüz, 52 yaşında bir xəstədir ki, burada protezlənmək üçün çox əlverişsiz bir şəraiyyət yaranır, dişlərin sürtülməsi gedir, dişlər üst-üstə durur və burada həqiqətdə ortodontun müdaxiləsinə ehtiyac var ki, dişlər uzaldılsın və görürsünüz, belə bir ortodontik aparatla dişlərin intruziyası olunur və ondan başqa görürsünüz bu diş qövsünün forması. Bir balaca da o mərkəzi dişlər önə verilib ki, bu VOSC setupla burada modelləşdirilib. Görürsünüz bu. Və okklüziya proqnozlaşdırılır ki, ondan sonra bu xəstəyə normal bir körpü, normal qapaqlar salmalı olur. Burada cib problemləridir ki, burada gəlin, burada vaxt az olduğuna görə mən yaxşı bilmədiyim keysləri kim istəsə sonra baxarım, yəni daha mənə aydın. Bax, bu maraqlı keysdir, burada görürsünüz. Yəni, o qədər informasiya, o qədər materiallar vardır ki, elə bəzilərini çox hərislənirəm ki, onları çatdırıb hazırlaya bilmədim. Yəni, bu köynə prezentasiyalardan qalan bəzi, yəni leksiyalardan qalan məsələlərdir. Bu, çox görürsünüz ki, mürəkkəb bir işdir, çətin bir işdir. Yəni, bəzən belə xəstələr bizə müraciət edir, yəni, natural kontaktlar yoxdur. Və burada kompleks bir müalicə tələb olunur ki, bir neçə həkimin iştirakı ilə. Yəni, burada heç diş kontaktları yoxdur, dəyərli dişləm. Və ümumiyyətlə, alt çənə ilə üst çənə arasında, demək olar, alt çənə çox arxa bir vəziyyətdədir və dardır. Ona görə burada həmi plastinka ilə intruziya
ortodontik müalicə ilə dişlər yığılır. Bu həmin xəstədir? Bəli, həmin xəstənin yəni o ortodontik müalicəsidir. Ondan başqa burada cərrahi böyük bir segmental osteotomiya olunur ki, yəni dişlər o bütün bu ön segment maksimal ön segmenti arxaya getirilir ki, yəni burada görürsünüz ortodontun iştirakı, cərrahın iştirakı və əlbəttə restorasiya həkiminin iştirakıdır. Düzdür, segmental mən düz başa düşürəm də bütün bu segment segment arxaya getirilir. Çünki bu ortodontik ortodont əvvəl dişləri birləşdirir. Yəni onları yaxınlaşdırır, amma biz segment olaraq onu cərrah okluziyaya getirir ki, burada dişlər arasında kontakt var. Burada görürsüz dişlər kompozitlə bir-birinə yapışdırılıb. Yəni şinyerləyir. Və bu xəstədə ən maraqlısı nədir? Doktor Zahid. Da. Yəsli vəzərslərdə necə indir? Yaş məktəbi var mı? Pisəm bak o da tamam. Ümumiyyətlə var mı? Paradın sağlamdır. Əməliyyatda yox. Əməliyyatda. İndi baxın paradın. İndi baxın siz paradonda. Burada dişlər həm arxaya yığılıb, yəni bax bu cefalometrik rengenlə baxanda həm arxaya gedib, həm dişlərin intruziyası olub. İntruziyası olduğuna görə, yəni dişlər damağa yer edildiyinə görə. Bax, müalicədən əvvəlki vəziyyətinə baxın və müalicədən 3 il sonraki vəziyyətinə baxın. Intruziya za счёт чего была сделана? Ну, мы просто зубы в калач подняли. За счёт ортодонтии. Yəni ki, burada belə bir bəzən yanaşma var ki, paradontoloji problemlər ortodontik müalicə üçün əks göstərişdir. Amma burada əksinə, yəni bayaq o implantoloji hal göstərilir. Zahrisin deyirdi ki, ortodont выступает вроде инженера ткани, yəni toxuma mühəndisi rolunu oynayır ki, ortodont istənilən toxumanı, sümük materialını istənilən yerə gətirə bilir. Tamam, bir sual verim. Bəli. Burada təbii fərq görünür. Bax, burada yazılıb 3 il sonra paradontun durumu bu müalicədən sonra. Bəs 3 il sonra. Bəli. Çox maraqlıdır ki, misal üçün, həmən bu müalicə bitdikdən sonra, cərrahi əməliyyat bitdikdən sonra paradontun durumu bu şəkildədir, yoxsa okluziya düzgün olduğuna görə, hər şey funksional olduğuna görə Mən fikirləşirəm ki, yəni mən fikirləşirəm ki, hələ müalicədən sonra belə olub. Çünki dişlər sümüyün içində yer edildiyinə görə də, yəni təzə sümüyü mən inanmıram ki, orada heç nə, yəni əlavə paradontoloji nəsə bir əməliyyatdan heç nə qeyd olunmur. Sadəcə bunu göstərir ki, orada çünki başqa hallar da vardır. Orada göstərir ki, paradontda, məsəl üçün, ortodontik müalicədən sonra mənfi dəyişikliyi yoxdur. Və burada da əsas odur ki, yəni burada yəni yaxşılaşma var ki, pisləşmə yoxdur. Görürsünüz nə görürəm? Yəni ki, şey yoxdur da, atrofiya yoxdur. Burada yəni dərin ciblər var, bu birinci vəziyyətdir. Paradont sağlam deyil və orada mikrobların, patogen mikroflorasının yaşanması və çənə sümüyün sorulmasına təbii çox önəm zor verir. Burada da ciblər çox azalır. Yəni o mənada deyirəm ki, cib çox azalır. Deyirəm ki, avtomatik burada paradontoloji bir əməliyyat olur. Ciblər azalır və mikrofloranın yaşanması üçün durur və zəiflik. O mənada deyirəm. Bu, siz pra... Nətdür. То есть я думаю, и то здесь большую роль. Нет, в любом случае, конечно, орган нәрсе олуп. Здорово. А макияны ки арабы сетка боюлсу, я сюми боюлсу, о да бишь. Если он устанавливается в своё анатомическое место, то он уже функционально более здоров, нежели вот я и говорю это, да? Поэтому нагрузку он уже выдерживает и продукт не страдает. Наоборот, даже он как бы и восстанавливается. Burada yəni mənim o vaxtım bitir. Qısa olaraq, yəni bu Profitdəndir. Profitin yeni kitabından, dünyadakı köynədə də bu var. Yəni burada nə göstərilir ki, yəni dişlər hətta o hallarda ki, biz bilirik ki, məsəl üçün diş kökü tamamilə diş əti ilə örtüləndə onu stift qoymaq çox çətin olur. Və burada nə təklif olunur ki, yəni o diş kökünə
hansısa bir necə deyim, deşib bir necə deyim, bir zamok mu neyse bir şeyle ilgili o diş kökünü üze çıkarandan sonra müxtəlif yol. Bak burada bu dişdir. Burada o plasmas kompozitlə o dişin. Yani kök var. Bu kökə pin deyirlər də. Pini yeridirlər. Bir Azərbaycan dilində olar. O pini yeridirlər. O pinlər tabi görürsünüz burada heç breaker'dan da istifadə olunmur. Sadəcə kompozitlə yapıştırıp elastikle o kökü dartıp çıxarırlar ora. Ki sonra o kökün üstüne mesela burada bu diş çıxdıqca hoppa o öyle bil ki yoğun olur. Sonra o kökün üstüne mesela bir bərpa işleri aparmaq olar. Həmçinin də burada o göstərilir. Yani burada düzdür diş əti problemi də var. Və burada bu diş gösterilir, diş çıkır, ondan sonra yani böyle bir ortodontik usulla uzadılır, müəyyən əməliyyat aparılır. Yani sonra yani yine de kök uzadılandan sonra onun üstüne əlavə bir yani eyni iş görülür. Prosto burada daha çok güzel. Elbette burada cerrahi ameliyat da olmalı. Yani bu benim bugün göstermiştim doktorlara. Bu yakında müraciət edilen bir xəstədir. Ortodontiya da bize çok hallarda müraciət edirlər yer çatışmamazlığına. Diş cərgəsində yer çatışmamazlığına. Ve o hallarda biz ya dişleri yonmalı oluruz, ya hansı dişleri çekmeli oluruz. Ama o hallarda ki artıq yer var, o daha büyük çetinlik yaradır. Nedir ki bu xəstədə burada əsas məsələ odur ki, yani sağ ve sol yani arxa hissələrdə gözəl diş kontaktları var. Yani birinci sinif münasibətləri var. Öndə isə mərkəz xətt qaçıb. Yani burada ölçü ilə də götürəndə o palatal xəttlə. Mərkəz xətt hardasa bir 3-4 mm sağa qaçıb və bu sağ tərəfdə də görürsüz, burada boşluq var. İndi mən fikirləşdim. Yaxşı, biz çəkdik bunu sola. Yani sağa qaçıb çəkdik sola. İndi sağ tərəfdə boşluq açılır. Amma ki yani burada nə var? Burada biraz xırdadır dişləri. Biraz demək olar. Yani yan kesici burada məsəl üçün iridir. Mərkəzi dişləri həm xırdadır, həm də vertikal istiqamətdə də bir balaca olar. Çünki bir o eninə eləsək o pis görünür. Yani uzatmağa da imkanı var. Amma bu necə olacaq, necə görəcək? Yani bunu da diş həkimi göndərir. Yani mənim yanıma ki bu yani bu tərəfə açanda bu yamanları açılacak. Yani başka bir variant götürdü ki, bəzən onu eləmək olar ki, ümumiyyətlə bütün ön dişləri qabağa çəkmək və orada qoy ara qalsın bir tərəfdən 5-6 arası. Amma onda biz kontaktları pozacaq. Yani onda dişlər gələcək qabar-qabara. Yani burada bu kanlı birinci sinif münasibətlərini pozmayaq. Və həmən fikirləşdim ki, nəyiniyək və bunu necə yani xəstəyə də özümüz üçün də necə proqnozlaşdıraq. Və əl atdıq həmən o setapa ki, asan bir şey də əslində. Dişləri çıxartdığım modellər özüm, heç texnikada müraciət eləmədim. Yəni bunun üstünə otuzdurdum və onu mərkəzə getirdirdim. Yəni burada da iki variant vardı. Fikirləşdim, ya bu ikinci dişləri yerinə qoymaq ki, mərkəziləri çox iri eləmək. Və burada əsas mənim üçün nədir? Yəni bu modeli saxlamaq, mən bilməliyəm ki, mən bu ortodontik müalicənin nəticəsində hansı diş, yəni bu arxa dişlərə deyilmirik. Bu dörd kesicidən hansı diş harada dayanmalıdır müalicənin sonunda ki, sonra indi bura həkim kompozit deyə bilər. Əlbəttə ən yaxşı burada Wigner'dur. Yəni ki, mən bilirəm ki, çox gözəl nəticə verə bilər. Və dişləri ona görə özüm hələ götürüb, keçmişi o texniki işlərimi yadıma salıb. İndi əlbəttə burada modelirovka elə də
Təxminən mənə lazımdır ki, dişlərin, ölçülərin, deyim ki, bəlkə həddindən artıq iri olacaq dişlər və o da pis görünə bilər. Əlbəttə bir bağlayacaq, bir bağlayacaq. Burada yan kesicilər ola bilər, iridir. Amma baxıb görürəm ki, yox. Yəni burada həm bir bağlayacaq uzaqdır, yəni yan kesiciləri biraz görünür. Tamam, yaşına qədər, deyilmi? Pasiyentin yaşına qədər. Şimdi nasıl edəyək? Ну, у нее там еще операция была расширена губы, там все такое, но şeyden тохумаларында bir проблема, bir патология yoktu. Yani indi hələ ki bu xəstənin özünün nümayiş eləməmişəm, mən artıq özüm bilirəm ki, nəticədə, yani mənim bu müalicə planımın nəticəsində mən bunu diş həkiminə bu vəziyyətdə təhvil verəndə, yani belə bir vəziyyətdə o öz işini görə bilər. İndi onlar indi vinyet edəcək, qapaq edəcək, onu artıq öz işidir. Hər halda bunu o həkimlə, xəstə ilə bir yerdə hələ ki, yəni vaxt olmayıb ki, onlarla müzakirə eləyək. Yəni, bu misaldır ki, biz deyirik, Vox tab, yəni bu kork iş göstərir ki, əslində 2 dəqiqəli işdir. Heç nə bilir, yəni bunu eləmək. Yəni, üst mərkəzi xəst sardadır, eləmək. Heç görürsünüz bunu. Üst mərkəzi xəttə sardadır. Bəli, bax, bu mərkəzi xəttidir. Bax, bunu mən indi prostendi şəkildə biraz çəkirəm. Yəni, çalışmışam ki, getirim bu xəttə. Prosto burada diastemi saxlayıram, burada ara saxlayıram ki, həmi bərabər olsun da, sağ, sol. Və bu da ki, Bernard Shaw biz həmişə maraqlı sözlərlə yadda qalır. Biz danışırıq ki, ixtisaslaşmaq lazımdır. Amma bu da belə deyib ki, tam çok ihtisaslaşan adam da idiota çevirir. Moştu bir izkat geçiyor. Yani ki ancak öz sahibi görersense, ancak çok bir dar çerçevede neyse bir nasibet göstersen, elbette burada bir seviye vaziyette kalma olur. Çok sağ olun, eğer sual yoksa.